Ümit TV'nin Aranbirosunun məlumatına görə Hacı Qabul rayonunda bir nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Abdullabad kəndində qeydə alınıb. İlkin məlumata görə sürücü kənd sakini Qasımov İlham Hüseynağaoğlu minik avtomobili ilə idarə etməni itirərək yaxınlığındakı kanala düşüb. Sürücünün xəsarət aldığı bildirilir. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Ümit TV, Hacı Qabul.